Sürüşmə nəticəsində çökən Bibeybət yolu bayram ərəfəsində sürücülərin istifadəsinə veriləcək. Artıq yolda təmir işlərinə başlanılıb və asfaltlama işləri həyata keçirilir. Sabah, yəni 31 dekabr nahar fasiləsindən sonra sürücülər bu yoldan rayonlar istiqamətində hərəkət edə biləcəklər. Onu da qeyd edək ki, hazırda çəkilən yol müvəqqəti xarakter daşıyır. Dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni il bayramı öncəsi Bibeybət yolunda hərəkətin bərpası işləri aparılır. İşlər nəticəsində ən azı 2 hərəkət zolağı enindəki yolda hərəkət bərpa edilir. Asfalt beton örtüyünün döşənməsinin bu gecə yekunlaşdırılması, 31-i səhər saatlarında yolda xətlənmə işlərinin aparılması və yol kənarına dəmir beton təhlükəsizlik sədlərinin quraşdırılması nəzərdə tutulur. Buna paralel olaraq yolda tikinti bərpa işləri davam etdirilir. Gələcəkdə bu kimi hadisələrin qarşısını alması üçün sıva əsaslı istinad divarları inşa olunur iki yerdə, yeni drenaj və yağış kanalizasiya sistemləri qurulur. İşlərin tam olaraq 2020-ci ilin birinci rübündə yekunlaşdırılması nəzərdə tutulub. Dekabrın 31-i günün ikinci yarısından sonra sözü gedən yol sürücülərin istifadəsinə veriləcək. Tehran Orcuoğlu, Elşad Mətləboğlu, Baku TV.